Azərbaycan tərəfinin Laçın rayonundan Ermənistanla sərhəd ərazilərində öz dövlət sərhədini bərpe etməsi gərginliyə səbəb olub. Belə ki, yüksək dağlıq ərazilərdə qarın əriməsi və hava şəraitinin yumşalması ilə Azərbaycan sərhədçiləri ölkəmizə aid olan Qara Göl Dövlət Qoruğu ətrafında mövqe tutublar. Ermən tərəfi isə bunu Ermənistan ərazisinə müdaxilə kimi qiymətləndirərək hərbi qaldırıb təhribatçı bəyanatlar səsləndirib. Artıq Azərbaycan Xarici İşlər Nazirliyi məsələyə rəsmi müraciət bildirib. Bəyan edilib ki, sərhəd Mühafizə sisteminin gücləndirilməsi tədbirləri Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həyata keçirilir. Ermənistan və Azərbaycan arasında sərhəd xəttini müəyyən edən və tərəflərdə olan xəritələr əsasında aparılır. Xarici İşlər Nazirliyinin bəyanatında o da bildirilir ki, mayın 12-sindən etibarən Dövlət Sərhəd Xidmətinin rəhbərliyi həmin əraziyə ezam olunub, Ermənistan tərəfinin nümayəndələri ilə danışıqlar aparılır və vəziyyətin normallaşması istiqamətində addımlar atılır. Azadlıq Radiosunun Erməni xidməti isə xəbər verir ki, Ermənistanın Sunik vilayətində aparılan danışıqlar ötən gün gecə saatlarında başa çatıb. 6 saatdan çox davam edən danışıqlarda Erməni tərəfindən Müdafiə Nazirliyinin və Milli Təhlükəsizlik Xidmətinin nümayəndələri, hətta belə yüksək rütbəli Rusiya hərbiçiləri iştirak ediblər. Digər təfərrüatlar açıqlanmır. Sünik gubernatoru Meliksed Paqasiyan təxside danışıqların aparılması faktını təsdiq etməklə kifayətlənib. Haqqın azının məlumatına görə, hazırda mübahisə və gəlgincilik predmetinə çevrilmiş yüksək dağlıq ərazilərdə, Şıxlı dağında dəniz səviyyəsindən 2658 metr yüksəklikdə yerləşən Qara Göl gölünü də əhatə edən ərazilər əslində Azərbaycan SSR Nazirlər Sovetinin 17 noyabr 1987-ci il tarixli qərarı ilə yaradılan Qara Göl Dövlət Qoruğunun ərazisidir. 1964-cü gölün Ermənistan sahillərində heyvandarlıq fermalarının tikilməsi, göldə güclü nafos stansiyaları tikərək onun suyundan Gorus rayonunun əkin sahələrinin suvarılmasında istifadə edilməsi həm gölün sıxılmasına, həm də onun səviyyəsinin aşağı düşməsinə səbəb olurdu. Şıqlı Qaraqöl və onun ətraf ərazisi tarixən Azərbaycan torpağı olub. Lakin 90-cı illərin əvvəllərindən etibarən Qaraqöl və ətraf ərazilər Ermənistanın işğal altına düşüb. İşğal dövründə Qaraqöl Dövlət Qoruğunun ərazisi talanıb, bitki örtüyünə ciddi ziyan vurulub. İndi Ermənistan iddia edir ki, gölün 30% Bu ölkənin ərazisinə daxildir. Azərbaycan səlahiyyətləri isə gölü tamamilə nəzarət altına alıblar. Həbələ əskərlərimiz Şıxlı zirvəsini nəzarətə götürüblər və oradan Ermənistan arasının bir çox hissəsi, o cümlədən Siyan aerodromu tam nəzarət altında qalır.